Oktyabrın 31-də Yeni Azərbaycan Partiyasının icra katibliyində Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev mətbuat konferansı keçirib. Muxtar Babayev bildirib ki, 2019-cu ilin 5 iyul tarixində ətraf mühitin mühafizəsi və ekoloji layihələrin həyata keçirilməsi istiqamətində birgə fəaliyyət proqramı imzalanıb. Onun sözlərinə görə, ictimai iaşə obyektləri atmosfer havasına atılan tullantıların zərərsizləşdirilməsi məqsədi ilə ölkənin iri şəhərlərində 5-də yaxın iri ictimai iaşə obyektlərində təmizləyici qurğuların quraşdırılması təmin olunub. Ümumiyyətcə, böyük şəhərlərdə, xüsusən də böyük şəhərlərdə atmosfer havasının çirklənməsinin bir neçə mənbələri ola bilər. Əsasən, böyük müəssisələrdir, ondan sonra nəqliyyat sektorudur və sözsüz ki, bu son illərdə xüsusən böyük şəhərlərimizdə, Bakıda, Sumqayıtda köhnə istehsalatların atmosfer havasına daha çox çirkləndirici deyək, buraxan, atılan müəssisələrin sayı çox azalıbdır. Demək olar, köhnə müəssisələr bağlanılıbdır və nə yeni müəssisələr yaradılırsa, hamısı təbiətə dost texnologiyaların əsasında qurulur. Nazir qeyd edib ki, Azərbaycan Respublikasında plastik qablaşdırma tullantılarının ətraf mühitdə mənfi təsirinin azaldılmasına dair 2019-2020-ci illər üçün tədbirlər planı icra olunur. Geniş istifadə olunan plastik torbalardan istifadənin mərhələli şəkildə məhdudlaşdırılması və alternativ materiallardan istifadənin genişləndirilməsi üçün tədbirlər görülür. Siz mi, plastikla mübarizə aparmaq bu bir hədəf deyil. Plastik tullantıların idarə olunmasını təşkil etmək bu bir hədəfdir. Ona görə ki, plastik bizim həyatımızın yavaş-yavaş, demək bizim ətrafımız plastikdir. Demək olar ki, öncədən biz daha dəmirdən, metaldan, şüşədən, kağız kartondan daha çox istifadə edirdik. İndi demək olar ki, bizim ətrafımızda bizim istifadə etdiyimiz materiallar daha çox plastik məmulatlarıdır, kimya məhsullarıdır. Və biz onların qadağan olunması mı, məhdudlaşdırılması mı və ya onların gətirənlərə qarşı, istehsalçılara qarşı heç bir tədbirlərin burada görülməsi, mən hesab edirəm, bir düzgün yanaşma olmazdı. Burada ondan alınan tullantının düzgün idarə olunması, onun təkrar emala qaytarılması bu hədəfdir. Muxtar Babayev həmçinin ekoturizmin inkişaf etdirilməsi məsələsinə də toxunaraq deyib ki, xüsusi mühafizə olunan ərazilərin genişləndirilməsi çərçivəsində Qızılağac Milli Parkı yaradılıb. Həmçinin Zaqatala-Balakən regionunda ölkədə ilk biosfer qurğunun yaradılması və turizm potensialı olan ərazilərdə ekoturizmin inkişaf etdirilməsi istiqamətində işlər aparılır. Bilirsiniz ki, ölkədə böyük potensial var, turizm sahələri genişlənir və Azərbaycana gələn turistlərin sayı da ildən ilə çoxalır və biz də bizim bu sərvətlərimiz, bizim böyük bir milli parklarımız var. Mən deyərdim ki, belə unikal təbiəti olan yerlərimiz var Azərbaycanda, gözəl gülşələrimiz var Azərbaycan, hansı ki biz sözsüz ki, İstəyərdik həm öz vətəndaşlarımız, həm də Azərbaycana qonaq gələn insanları biz görsədək və bunun üçün 10 milli parkımız aktiv inkişafdadır. Daha sonra mətbuat konfransında jurnalistlərin sualları cavablandırılıb.